Sahibov. Mən hazırda Data Okul Mərkəzində Foundation LNT Group'da okuturmam. Nə üçün mən Foundation kursunu tərlədim? Bir Data Okul Mərkəzində özü mən başqa sahadan ikinci saha ütiyatqanım səbəbli qiyinçılıqlar boluşunu aldığından görüb başlanğıc bilimlərinə, yəni data strukturu və alqoritmlarına yaxşı örgəniş üçün şu Foundation qrupunu tərlədim, asanraq özləşdiriş üçün. Mən həyatda qızıqışlarımdan əsasi olmuş səyahat qılış və sport, hər xil futbol və başqa sport turları şüğullanışını yaxşı görəmən. Datada dərs cərəyanları ötə gitgən dərəcədə zor, yaxşı alıb barladı. Mələkəli ustaz datamanından və ula dostana hər daim support cəmavi qollab quatlaşa təyarla. Hazırqı dərsliklərdən bizə fundamental dəsturlaş üçün fundamental gərək boladan əsasi bilimləri özləşdirib durmuş. Gələcəkdəki maqsadlarım hazırki tələyən yönalışım Foundation-dan keyin yönalış tələb, yəni web dəsturlaş sahasına girib gəlib, öz sahamda yetik mütəxəssis olub, xalqımıza insanlarını, qiyinçılıqlarını, ağırlıqlarını yengil qıladığa dəsturlarını tüzüş niyyət edəmə. Mən üçün həyatda ən mühumu, hər daim insan öz üstündə işləşi gərək, gülləb yaşınaşı gərək, bir cayda durub qalsa, heç kaçan özmür, nabarot, bilim, ilim dərəcəsindən, dini, dünyavi, başqa bir ilmlə dərəcəsindən üzünü sahasından, karyerasından pəsəyişə yüz tutadı. Həyatda şiarım, beşikdən ta qəbrə geçə ilim izlər.